Sentyabrın 12-də səhər Bakı aeroportunda London Paralimpiya oyunlarında Azərbaycanı təmsil etmiş idmançıları bayram əhvalında qarşıladılar. Dörd ildir London Paralimpiya oyunlarına hazırlaşdığını deyən cüdoçu İlham Zəkiyev yarışda bürünc medalı da Azərbaycan üçün uğur hesab edir. Şükür olsun ki, düzdür. Məni Azərbaycan öyrəşib, həmişə mənə qızıl medalla qarşıladı. Bu dəfə bürünc oldu. İnşallah 1450 gündən sonra Rio yola düşürük. Çalışacaq orada Pekin, Afina nəticəsini. Bu medalla qızıla bərabər. Olimpiya oyunlarında hər hansı bir medal qələbədir. Təbrik edir. Bizə bu qələbə. Və də yəni ki, zəhmət olan hər bir insanda öz minnətdarlığını bildirmək istəyirəm. Çox sağ olun. 57 kiloqramda cüdo üzrə Paralimpiya çempionu olan Afaq Sultanova da Londonda Azərbaycanın bayrağını qaldırdığına, himni səsləndirdiyinə görə sevindiyini deyir. Mən Azərbaycan xalqına təşəkkür edirəm. Azərbaycan xalqına şamlayıram və təbrik edirəm ərbəsində. Çox xoşbəxtdir ki, Azərbaycan bu qərar verir. Medalı göstərir. Medalı göstərir. Medalı göstərir. Yarışlarda üzgüçülüyün 5 növü üzrə 4-ü gümüş, 1-i qızlı olmaqla 5 medal qazanan üzgüçü Natalya Pronina isə Rio de Janeiro'da keçiriləcək növbəti olimpiya oyunlarında daha yüksək nəticələri ümid edir. Üzgüçü necə hiss edirsiniz? Şəhsli və yapıdamışdım, yəni meraqlı report. Özümü xoşbəxt hiss edirəm. Mən bu paralimpiyada da 4 gümüş, 1 qızıl medal qazanmaqla dünya rekorduna imza attım. Londonda Respublikamızın bayrağı qalxdı, himnimiz oxundu. Mən bununla fəxr edirəm. Daha sonra paralimpiyaçılar Heydərliyev abidəsini ziyarət etmək üçün Heydərliyev adına parka gəliblər. Elə parkdaca söhbət etdiyimiz 60 kiloqramda qızıl medal qazanan cüdoçu Ramin İbrahimov isə yarışın çətinliyindən danışır. Nə deyə bilərsiniz, necə hiss edirsiniz? Valla çox sevincliyəm. Şükürlər olsun ki, verilən təlimatları yerinə yetirə bildik. Amma mən çətin oldu düzü görüşlər, əsasən də final görüşüm Çin idmançısı ilə. Yaxşı hazırlaşmışdıq, etimadları doğrulda bildik. Yəni çox sevir, hər kəsə çox sağ ol deyirəm. Azərbaycan London Paralimpiyadasında 21 idmançı ilə təmsil olunub. Azərbaycan 4 qızıl, 5 gümüş və 3 bürünc medalla 27-ci sırada qərarlaşıb. 2012-ci il Paralimpiya oyunlarında 231 medal qazanan Çin 1-ci, 102 medalla Rusiya 2-ci, 120 medalla isə İngiltərə 3-cü yer qazanıb. Bilən də dişləyək filan kimizdə? Bilən əsmə? Bürüncü dişləmirlər. Bilən əsmə?